Müstəqilliyin ilk illərində bütün sahələr üzrə gələcək inkişafın təməlini qoyan xalqımızın ümumilli lideri Heydər Əliyev, Qara şəhər kimi tanınan ərazinin paytaxtın ən gözəl güşələrindən birinə çevrilməsini prioritet vəzifələrdən biri kimi müəyyənləşdirdi. 2011-ci il dekabr ayının 24-də Bakı Ağ şəhərinin təməli qoyuldu. Ötən 3 il ərzində layihə çərçivəsində xeyli iş görüldü. 2014-cü il dekabr ayının 24-də Prezident İlham Əliyev və xanım Mehriban Əliyeva Bakı Ağ şəhərə gəldilər. Bakı Ağ şəhər layihəsinin icraçı direktoru Ruslan Sadıqov dövlət başçısına layihə çərçivəsində həyata keçirilən işlər barədə ətraflı məlumat verdi. Qeyd olundu ki, Bakı Ağ şəhərinin ilk landmarkı və giriş qapısı sayılan yüksək səviyyəli ofis binası artıq istifadəyə hazırdır. Ərazidə geniş abadlıq və yaşıllaşdırma işləri aparılıb. Layihə çərçivəsində yol və kommunikasiyalar infrastrukturu da inşa olunmaqdadır. Tikintisi gedən 45 metr enində Xəqani Rüstəmov küçəsi Neftçilər prospektini Nobel və Babək prospektləri ilə birləşdirəcək. Metropolitenin Ağ şəhərinin ərazisindən keçəcək yaşıl xəttinin tikintisinə də başlanıb. Layihədə nəzərdə tutulan 6 yeni yeraltı piyada keçidinin üçünün inşası davam edir. Ofis binasının yanında 360-dan çox avtomobil üçün ən müasir standartlara cavab verən parking də inşa olunub. Bakı Ağ şəhər ofis binasının cazibədar, estetik xətləri müasir memarlığın mükəmməl nümunələrindəndir. Prezident İlham Əliyevə xəritə, maket və digər əyani vasitələr əsasında layihə çərçivəsində reallaşdırılan silsilə tədbirlər barədə məlumat verildi. Qeyd edək ki, yeni yaradılan mənzilin monitoring xidməti vasitəsilə əmlakın alınmasına dair müqavilələrin bağlanması və digər məsələlər operativ qaydada həllini tapacaq. Layihənin reallaşması zamanı Prezident İlham Əliyevin müvafiq tapşırıq və tövsiyələri, həmçinin 2006-2010-cu illərdə Azərbaycan Respublikasında ekoloji vəziyyətin yaxşılaşdırılması üzrə kompleks tədbirlər planında əsas götürülüb. Layihənin həyata keçirilməsində əsas məqsəd çirklənmiş torpaqların təmizlənməsi, ərazidə beynəlxalq standartlara uyğun sosial infrastrukturun formalaşdırılması, paytaxt sakinləri və qonaqlar üçün yeni yaşayış, iş və istirahət məkanlarının yaradılmasıdır. Müxtəlif memarlıq üsullarını, ekoloji məsələləri və Ağ şəhərin paytaxtın digər hissələri ilə üzü şəkildə qovuşmasını özündə ehtiva edən layihənin reallaşması sırf peşəkarlara etibar edilib. Yerli şirkətlərlə yanaşı Atkins, UN Studio, Foster and Partners, F&A Architects və digər dünya şöhrətli şirkətlər bu layihəyə cəlb edilib. Bakı Ağ şəhər layihəsi nəinki Respublikamızda, eləcə də beynəlxalq səviyyədə tanınan layihədir. Ötən müddətdə bu layihə Cityscape Global, MIPIM Asia və digər nüfuzlu beynəlxalq sərgilərdə ən yaxşı şəhər salma layihəsi və Mərkəzi və Qərbi Asiyanın ən yaxşı gələcək layihəsi kimi nominasiyalarda mükafatlara layiq görülüb. Bakı Ağ şəhərdə müxtəlif xidmət, ticarət və əyləncə növlərini özündə birləşdirəcək ticarət əyləncə mərkəzi də nadirliyi ilə yanaşı, eyni zamanda regionda sahəcə ən böyük belə obyekt olacaq və respublikamızda turizmin daha da genişlənməsinə əlavə imkanlar yaradacaq. Sonra Prezident İlham Əliyev və xanım Mehriban Əliyeva ofisdə iş adamları üçün yaradılan şəraitlə tanış oldular. Qeyd edildi ki, ən müasir beynəlxalq standartlara cavab verən yeni ofis binası Britaniyanın məşhur Atkins şirkəti tərəfindən layihələndirilib. Yerli və beynəlxalq mütəxəssislər tərəfindən inşa olunub. Tikinti dövründə ofis binası BREEAM beynəlxalq ekoloji sertifikata layiq görülüb. Xatırladaq ki, Bakı Ağ şəhər ofis binası respublikamızda və regionda BREEAM sertifikatına layiq görülən ilk və yeganə binadır. Binada ən son elmi-texniki yeniliklərə əsaslanan arxiv otağı da yaradılıb. Ofisdə yerləşəcək iqtisadi qurumların səmərəli fəaliyyəti üçün də burada hər tərəfli iş şəraiti var. Prezident İlham Əliyevə bildirildi ki, Ağ şəhərin 10 rayonundan 6-sı tamamilə təmizlənib və inşaat işləri gedir. Layihənin icra müddətində Ağ şəhərin neft məhsulları ilə çirklənmiş ərazinin böyük hissəsi təmizlənib və yararlı vəziyyətə gətirilib. Hazırda bu işləri Dövlət Neft Şirkəti həyata keçirir. Bakı Ağ şəhərin Yaşılada rayonunda aparılan tikinti quraşdırma işləri ildən ilə vüsət götürür. Burada inşa edilən 7 mərtəbəli fransız üslubunda yaşayış binaları paytaxt sakinlərinin rahatlığı üçün üstünlük verdikləri məkanlardan biri olacaq. Hazırda buradakı yaşayış komplekslərinin bəzilərində tikinti işləri son mərhələsindədir və onlar tezliklə istismara veriləcək. Ümumi sahəsi 24 hektara çatan park rayonunda da inşaatçılar səylə çalışırlar. Burada 20 mərtəbəli hündür yaşayış binaları tikilir. Sahənin reliefinə uyğun olaraq amfiteatr üslubunda olan park rayonundan bulvara və bayraq meydanına gözəl mənzərə açılır. Nizami parkının yaxınlığında yerləşməsi də buranın gələcək sakinlərinin istirahətlərini dolğun keçirmələrinə əlavə imkanlar yaradacaq. Ofis binasındakı səliqə səhman və müasirliyi diqqəti çəkir. Prezident İlham Əliyev Ağ şəhərin sahili boyunca yerləşən hissəsindəki tikililəri və Ağ şəhər bulvarını da seyr etdi. 2011-ci ilin payızında Bakı Ağ şəhərdə təməli qoyulan və 2014-cü ilin sentyabr ayının 12-sində açılışı olan Fransız liseyinin tikintisi də yüksək səviyyədə aparılıb. Heydər Əliyev fondunun təşəbbüsü ilə yaradılan və respublikamızın nümunəvi təhsil ocaqlarından biri sayılan Bakı Fransız liseyində şagirdlərin yüksək səviyyədə təhsil almaları üçün hər cür şərait yaradılıb. 2013-cü il may ayının 25-də Prezident İlham Əliyevin təməlini qoyduğu Bakı Ağ şəhər bulvarı da dünyadakı ən qabaqcıl təcrübə əsasında yaradılır. İkincisi dövlət başçısı tərəfindən mütəmadi diqqət mərkəzində saxlanan həmin bulvarın uzunluğu 5 kilometr olacaq.
Ağşəhərdə beynəlxalq səviyyəli otellərin tikintisi də aparılır. Artıq Bakı Ağşəhər otelinin inşası başa çatmaq üzrədir. Ümumi sahəsi 52.000 kvadrat metr olacaq həmin oteldə 818 otaq var. Bu obyekt 2015-ci ildə Bakıda keçiriləcək ilk Avropa oyunlarının qonaqlarını qəbul etməyə hazır olacaq. Otelin yaxınlığında 90.000 kvadrat metr sahəsi olacaq Ağşəhər molunun inşasına da başlanıb. Prezident İlham Əliyevə xəritə və eskizlər əsasında inşası davam edən və tikintisi nəzərdə tutulan layihələr barədə də məlumat verildi. Artıq Ağşəhərin Babək yaşayış massivində müasir və klassik üslubu 7 mərtəbəli yaşayış binalarının tikintisinə başlanıb. Ağşəhərin ərazisini qərb və şərq hissələrinə ayıran Mərkəzi prospektin ortasında yerləşən meydan da füsunkar görkəmi ilə fərqlənəcək. Ağşəhərin mərkəzi rayonu sayılan Fəvvarələr meydanında da inşaat işlərinin miqyası artmaqdadır. Burada müasir üslublu yaşayış binalarının tikintisinə başlanıb. Fəvvarələr meydanı mərkəzindəki 1 hektar ərazini əhatə edəcək park sakinlərin sevimli istirahət güşəsinə çevriləcək. Dövlət başına Nobel prospekti boyunca və sahil rayonunda görəcək işlər barədə də məlumat verildi. Prezident İlham Əliyev layihə ilə bağlı tapşırıq və tövsiyələrini verdi. Dövlət başçısı ofis binasının arxa hissəsində salınan yaşıllıq və memarlıq nümunələri ilə də tanış oldu. Dünyadakı müasir şəhər salma tendensiyasını maksimum ehtiva edən və bitkinliyi ilə seçilən Bakı Ağşəhər layihəsi tezliklə reallığa çevriləcək və Bakı şəhərinin gözəlliyini daha da artıracaq. Sonda xatirə şəkli çəkdirildi. Ölkəmizin axşam mənzərələri də könüllərə fərəh, ruha təravət gətirir. Mahiyyətə varsaq, insanı sirri sehri ilə məftun edən həmin reallıqlar, ulu öndərin uğurla davam etdirilən yeni neft strategiyasının məntiqi nəticələridir. Bu mənzərələr Azərbaycanda həyata keçirilən Bakı Ağşəhər kimi layihələrin mükəmməlliyi və kompleks xarakter daşımasının qabarıq nümunəsidir. Respublikamızda reallaşdırılan yenidən qurma tədbirləri Azərbaycan dövlətinin siyasətinin milli mənafedən qaynaqlandığını və insan amilə söykəndiyini bir daha təsdiqləyir. Həmin siyasətin müasirliyə və ümumbəşəri dəyərlərə əsaslandığı da danılmaz məntiqdir.